Ötən gün Ermənistanda Tsoru hərbi hissəsinin iş üzrə növbəti məhkəmə iclası başlayıb. konkret.az xəbər verir ki, Ermənistan ordusunun müdafiə artilleriya diviziyasının qərargah rəisinin müavini major Gevork Gevorkyan ictimai təhqirə əməl etdiyi təmmin olunur. İtama görə 2020-ci ildə oktyobrun 12-sində səhər saatlarında Füzuli rayonu arasında döyüş əməliyyatlarında iştirak edən qaz markalı avtomobilin atəş nöqtəsindən qaçıb, avtomobilində diviziyanın qərargah rəisinin müavini major Jevork Jevorkyan dolub rəhəbsizlik qalan heyət panikaya düşərək özlərini qorumaq üçün atəş açmağa başlayıb. Jevorkyanın hərəkətləri nəticəsində orduya böyüsyəndə 20 erməni hərbçisi ölüb. Qeydədəki 44 günlük müharibə zamanı Qarabağın dırnaqarası müd müdafiə ordusuna dırnaqarası rəhbərlik etmiş Cəlal Artunyana qarşı irəli sürülən ittihamlardan biri də Soru hərbi hissəsinin hərbiçilərinin bölümünə aiddir.